Demək ki, uşaqlar, indi biz kompleks ədədlərə aid olan ikinci mühazirəni ümumi kursun 14-cü mühazirəsi ilə tanış oluruq. Burada kompleks ədədlərin qüvvətə yüksəldilməsi, müavir düsturu, qoşma kompleks ədədlər və onların xassələri öyrənilir. Birincisi, kompleks ədədin qüvvətə yüksəldilməsi. Tutaq ki, bizə alfa i ədədləri verilmişdir. Hər birinin öz modulu və öz bucağı var. Əgər biz bu modulları bərabər və bu bucaqları bərabər götürmüş olsaq, onda bundan qabaqdakı mühazirədə demişdik ki, hasildə modullar vurulmalıdır, argumentlər isə toplanmalıdır. Onda bu modullar hamısı eyni olarsa, R üstü N alınacaq, argumentlər də hamısı eyni olarsa, N vurulsun, F alınacaq, N dənə belə argument olacaq. Bu deməkdir ki, trigonometrik şəkildə yazılmış ədədi, bu şəkildə yazılmış ədədi n-ci qüvvətə yüksəltmək üçün onun modulunu n-ci dərəcəyə yüksəltmək lazımdır. Argumentləri isə n-ə vurmaq lazımdır. N bərabərdir 0 olarsa, cosinus fi plus i sinus fi 0-cı dərəcədə, demək n-in yerinə 0-dırsa, biz burada fi vurulsun 0 yazmalıyıq, bu da 0 verəcək. Cosinus 0 plus i 0 sinus 0 olacaq, bunu da hesablasaq, vahid alınır. Deməli, n bərabərdir 0 olduqda da həmin düstur doğrudur. İndi isə mənfi, n mənfi olarsa, hansı formada düstur alınacaqsa, baxaq. N mənfi olarsa, onda onu mənfi k kimi işarə edək. Bu deməkdir ki, k artıq müsbət ədəddir və cosinus fi plus i sinus fi üstü n ifadəsini mənfi k ifadəsinə yüksəldiriksə, k müsbət ədəd olduğu üçün 1 bölünsün kimi yazmaq olar və bu ifadədə artıq k müsbət ədəddir. Bayaq təyin etdiyimiz qayda ilə k-nı fi-yə vuracaq. Ona görə 1 bölünsün, cosinus k fi plus i sinus k fi alınacaq. Və bu ifadəni cosinus k fi minus i sinus k fi ifadəsinə surətini və məxrəcini vurmuş olsaq, məxrəcdə kvadratların cəmi alınacaq, o 1 verir, surətdə bu ifadə alınacaq. Bu ifadənin mənfisini itirməliyik ki, trigonometrik forması alınsın. Həmin mənfini sinusun tək funksiya, cosinusun cüt funksiya olmasını nəzərə alsaq, belə yazmaq olar. Deməli, müavir düsturu həm mənfi tam ədədlər qüvvəti üçün, həm də müsbət tam qüvvəti üçün istifadə etmək olur. Bu yazılan müavir düsturudur və bu düsturu biz trigonometriyada istifadə edə bilərik. Məsələn, əgər biz n-in yerinə 2 yazmış olsaq, onda burada kosinus kvadratı fi plus 2 sinus fi kosinus fi vur i plus i kvadratı sinus kvadratı fi olacaq. İ kvadratının mənfi 1 olduğunu nəzərə alsaq, burada olan n-in yerinə 2 yazılıbsa, bu həqiqi hissədir və o cosinus 2 fi təşkil edəcək. Bu tərəfdə isə cosinus kvadratı fi minus i sinus kvadratı fi həqiqi hissədir. Xəyali hissə isə bizdə ortada 2 i sinus fi cosinus fi idi. Burada da sinus 2 fi-dir n-in yerinə 2 yazılanda. Deməli, sinus 2 fi düsturu 2 sinus fi kosinus fi-dir. O düsturu siz əzbərdən bilirsiniz. Amma biz bu düsturun vasitəsilə 3-cü, 4-cü və s. dərəcələri hesablaya bilərik. Bunun üçün biz bu ifadəni binomla, a plus b üstü n binom düsturu ilə açıb yazmalıyıq. Yazdıqda 3-cü dərəcəni, 4-cü dərəcəni, yəni cosinus 3 fi, sinus 3 fi, cosinus 4 fi, sinus 4 fi və s. düsturlarını ala bilərik. Qoşma kompleks ədəd nədir? Tutaq ki, alfa ədədi a plus b i ədədidir, kompleks ədəddir. A minus B ədədinə, A ədədinin, alfa ədədinin qoşması deyilir və alfa üstü xətti kimi işarə olunur. Demək, bu ədədlərin Y oxunda yerləşən koordinatları fərqlidir, əksdir. Ona görə onlar bir-birinə X oxuna nəzərən simetrik yerləşir. Onların modulları eynidir, çünki bu ədədin modulu a kvadrat plus b kvadrat, bu ədədin də modulu kökün altında a kvadrat plus b kvadrat buradakı kimi olacaq. Demək, modul alfa üstü xətti bərabərdir modul alfa. Argumentləri isə əksdir. Çünki burada biz argumenti hesabladıqda b-ni a-ya böləcəyik, burada argumenti hesabladıqda mənfi b-ni a-ya böləcəyik. Qoşma kompleks ədədlərin aşağıdakı xassələri var. Birincisi, qoşma ədədlərin cəmi həqiqi ədəddir. Fikir verin, burada iki qoşma ədədi topladıq. B, i, mənfi, müsbət
islah olundu, 2A alındı. A isə həqiqi ədəddir. Qoşma kompleks ədədlərin cəmi həqiqi ədəddir. Qoşma ədədlərin hasili müsbət həqiqi ədəddir. Əgər biz alfanı alfanın qoşmasına vurmuş olsaq, qayda ilə A-nı A-ya minus B vurulsun, mənfi B veriləcək müsbət B kvadrat, sonra isə A vurulsun B-i mənfi ilə və A vurulsun B-i müsbətlə islah olunacaq, A kvadrat plus B kvadrat alınacaq. Demək, alfa ədədinin modulunun kvadratı olacaq. Ona görə yazılıb ki, müsbət həqiqi ədəddir. Həmin qoşma ədədləri kompleks müstəvidə, yəni alfa və beta ədədlərini göstərmək, bayaqdan göstərdiyimiz müstəvidə belə göstərmək olar ki, biz dedik ki, onların modulları eynidir. Yəni, modulu R-nə işarə eləsək, bax, bunlar eynidir. Bucaqları isə, argumentləri isə fərqlidir. Bu, müsbət bucaqdır alfa ədədi üçün, qoşması üçün isə mənfi bucaqdır. Ona görə onlar x oxuna nəzərən bir-birinə simmetrikdir. Qoşmaların cəmi, iki ədədin qoşmasının cəmi onların cəminin qoşmalarına bərabərdir. Baxaq ki, qoşmaların alfa qoşması plus beta qoşmasının cəmi. Bu, alfanın qoşmasıdır, bu da beta ədədinin qoşmasıdır. Qruplaşdıraraq belə yazmış olsaq, bu cəm A-la B-nin cəmidir, alfa və beta ədədlərinin cəmidir. Bu da alfa və beta ədədlərinin ikinci koordinatlarının cəmidir. Arasındakı mənfi göstərir ki, bu həmin cəmin qoşmasıdır. Dördüncüsündə iki ədədin qoşmasının hasili nəyə bərabərdirsə, baxaq, burada yazılıb qoşmaların qoşmasına bərabərdir, hasilin qoşmasına bərabərdir. Biz baxaq, necə alınacaq. Alfanın qoşması betanın qoşmasına vurulursa, qayda ilə vurduqda mənfini qarşıya çıxaracaq və bu AC plus BD hasilin birinci koordinatıdır, AD plus BC hasilin ikinci koordinatıdır, amma arasında mənfi olduğu üçün hasilin qoşmasıdır. Beşincisində alfa və beta fərqinin qoşması onların qoşmalarının fərqinə bərabərdir və nisbətin qoşması qoşmaların nisbətinə bərabərdir. Həmin bu düsturlar vasitəsilə onları da göstərmək olar. Üçüncüsü, kompleks ədəddən kök alınması. Kompleks ədəddən kök alınması üçün qüvvətə yüksəltmə düsturundan istifadə etmək olar. Əvvəl biz kvadrat kökün alınması qaydasına baxaq. Tutaq ki, alfa ədədi A plus B icəbri şəkildə yazılıb və biz ondan kvadrat kökü hesabladıqda hansısa bir U plus V i kompleks ədədi alınıb. Onda bu ifadənin hər iki tərəfini kvadrata yüksəldəndə belə bir ifadə alacaq. Sağ tərəfi açmış olsaq, U kvadratı minus V kvadratı həqiqi hissə plus 2 UVI xəyali hissə alınacaq. Onda bu iki kompleks ədəd bərabər olarsa, onların həqiqi hissələri bərabərdir və xəyali hissələri bir-birinə bərabər olmalıdır. Bu ifadənin birincisini bir də təzədən kvadrata yüksəltsək, onda U kvadratı minus V kvadratının kvadratı bərabərdir A kvadrat. Buranı kvadrata yüksəltsək, 4 U kvadratı V kvadratı bərabərdir B kvadrat. Onları toplasaq sağ tərəfdə bu ifadə, solda isə belə ifadə alınır. Bunun kvadratını açdıqda ortada mənfi 2 U kvadrat V kvadrat olur və o müsbət 4 U kvadratına V kvadratına toplanaraq U kvadrat plus V kvadratın mötərizə kvadratını verir. Onda hər iki tərəfdən kök alsaq, U kvadrat plus V kvadrat bərabərdir. Kökün altında A kvadrat plus B kvadrat olacaq. Müsbət işarə onu göstərir ki, bu kvadratların cəmi müsbət olmalıdır. Demək, buradan biz həmin bu sistemi həll eləsək, U kvadrat bərabərdir 2-də 1 A plus kökün altında A kvadrat plus B kvadrat, V kvadrat isə 2-də 1 mənfi A plus U kvadrat plus V kvadrat düsturunu alırıq və buradan kök aldıqda plus və ya minus ifadəsi alınacaq. Burada da plus və ya minus qiyməti alına biləcək. Çünki həm mənfinin kvadratı bu ədədə bərabər olacaq, həm mənfinin kvadratı. Bunun üçün biz bura sigma 1, sigma 2 ədədlərini yazmışıq ki, sigma 1 və sigma 2 ixtiyarı plus minus qiymətlərini ala bilər. Onda həmin bu qiymətləri ikinci düsturda yerinə yazmış olsaq, həmin bu qiymətləri ikinci düsturda yerinə yazmış olsaq, alınan ifadədə sigma 1, sigma 2, bax bunların hasilini hesabladıqda kökün altında B kvadrat B alırıq. Deməli, sigma 1 və sigma 2-nin işarəsi B-nin işarəsi ilə üst-üstə düşür. B müsbətdirsə, onların hasili müsbət, B mənfidirsə, onların hasili mənfi olmalıdır.
Deməli, əgər B ədədi sıfırdan böyükdürsə, onda siqmaların hasili müsbət 1-dir. Kiçikdirsə isə siqmaların hasili mənfi 1-dir. Bu deməkdir ki, U və V ədədləri bu düsturla təyin olunur və siqnum B, yəni B-nin işarəsi neçədirsə, bura ya plus, ya da minus yazılacaq. Məsələn, bu nümunədə görünür ki, B-nin qiyməti mənfi 20-dir, mənfidir. Ona görə kökü hesabladıqda da plus minus 2 kök alırıq, plus minus B ikinci toplananın qarşısında mənfi işarə olacaq. Bu qədər.